Salam əziz tələbələr, dərsimiz hesab əmələri. Hesab əmələri dedikdə bildiyiniz 4 əməldən söhbət gedir. Toplama, çıxma, vurma və bölmə. Sadəcə məntiqdə olan hesab əmələrinin riyaziyyatdakından bir fərqi var ki, burada bəzi rəqəmlər, ədədlər, hərflər də gördüyünüz kimi əvəz olunur. Sizdən də hərfləri tapmaq və yaxud onların üzərindəki hansı əməliyyatı tapmaq tələb olunur. Bu tip testləri həll edərkən biraz göz açıq olun və çalışın ki, testin ipucu olan hissəsini tapasınız. Yəni, bəzən testi bütövlüklə həll eləmək, bütün hərfləri tapmaq deyil, çox kiçicik bir addımla, bir həmlə ilə testin cavabını tapmaq olur. Məsələn, birinci testimizdə bizdən istənilən K-M fərqidir. Əgər testdə baxsanız, görərsiniz ki, birinci sütunda 2 dənə 3 rəqəmli ədəddir, K ilə M-dən M-ə qan çıxıb. Birinci sütunda elə bizə K-M fərqini verib. 4. Ancaq görəsən, bu həqiqətən mi 4-dür? Bəlkə bu K-dan birini alıb bura vermişik, alıb verməsək bu fərq bizə 5 verərdi. İndi baxaq görək, K-dan birini alıb vermişik, yoxsa verməmişik. K-dan birini alıb verməsək, burada 5 qala bilərdi. Yox, əgər alıb vermişiksə 4 qalıb. Əgər belədir mi və yaxud belə deyil. Biraz beyninizi qarışdıra bilər cümlələri. İndi test üzərində izah edədikdə daha aydın başa düşəcəksiniz. K-nın M-dən böyük olduğunu görürük. Əgər böyük olmasa, burada mənfi nəsə bir şey qalardı. Böyükdən kiçik çıxmışıq ki, müsbət ədəd alınır. İndi sonuncu sütuna baxsaq, burada isə K-nın M-dən böyük olduğunu bilirik. Deməli, kiçikdən böyüyü çıxmaq üçün buradan birini alıb bura verməliyik. Buradan birini alıb verdik. Burada bayaq L idi, indi L deyil, L-dən bir əksi ədəddir. L-dən bir əksi ədəddən L-i çıxmaq üçün də K-dan birini mütləq alıb vermək lazımdır bura. K-dan artıq biri alınıb gedib. K-dan biri gedəndən sonra onun M-i çıxmışıq 4 qalıb. Əgər o 1 getməsəydi, ondan emi çıxanda neçə qalardı? Təbii ki, 4 qalmazdı. 4-dən 1 vaid böyük qalardı, yəni 5 qalardı. K-M fərqinin 5 olduğunu müəyyənləşdirdik. İkinci testimizə baxaq. İkinci testimiz bölmədir. Bölmə əməliyyatını görürsünüz burada. 1 4 rəqəmlə də, 2 rəqəmlə də bölünüb. 48 alınıb cavabda, qalıq da 0-dır. Yəni, bu ədəd tam olaraq bölünür. Bunun üçün nə edərik? Əgər bölünmədə hansı ədədin harada yazıldığını bilmirsə, bir dənə 4 rəqəmli ədəd götürün, onu 1-2 rəqəmli ədədə bölün. Görərsiniz ki, bu 2 rəqəmli ədədi 4-ə vurub yazırıq bura. Heç nə verilməyib, məlum deyil heç nə, sadəcə dairələr görürük. Dairələr istənilən ədəd, istənilən rəqəm ola bilər. Sonra ABC-dən bu dairələr çıxanda qalır bu 3 rəqəmli ədəd. Sonra nə edirik? Bu 3 rəqəmli ədədi buna bölmək üçün 8-ə vururuq. Deməli, bu 2 rəqəmli ədədi, burada gördüyünüz ədədi 8-ə vuranda 208 alınır. Bunu 8-ə vuranda 208 alınır. Deməli, bunu tapmaq üçün 208-i 8-ə bölərik. Bölək 208-i 8-ə, 208-i 20-də 8 2 dəfə, 16, 48-də 8-də 6 dəfə, 26. Deməli, tapdıq ki, bu 2 rəqəmli ədədimiz 26 imiş. Bizdən ABCD-ni tapmaq tələb olunur. Qalıq da qalmadığına görə ABCD-ni tapmaq üçün artıq ilə birbaşa 26-nı 48-ə vuraraq. 26-nı 48-ə vuraq, vurulsun 48. 8 dəfə 6, 48 olacaq. 8 dəfə 2, 16. Bayağı da vurulmuşu var, burada 208 olur. Təkrar vurmuyor. 4 dəfə 6, 24. 4, 2-yə vuranda 8 olacaq, 104. Cəm bizə verəcək 8, 4, 2, 1. Yəni, cəm bizə ABCD-ni verir. 1248. 1248. Buradan uyğun olaraq görürük. A1-dir, B2-dir, C4-dir, D-də 8-dir. Gətirib burada yerini yazıb hesablayacaq. 1, 2, 4, 8. Cəm bizə verəcək 15. Doğru cavabımız olur. Yəməli. Üçüncü test tapşırığına baxaq. Üçüncü test tapşırığı daha maraqlıdır. Burada görürsünüz, bir dənə də olsun rəqəm yoxdur, ədəd yoxdur. Hamısını özünüz tapmalısınız. Necə tapırsınız? Alt-alta toplamada 3 dənə ədəd bir-birindən toplanıb. Birinci toplamada təbii ki, buradan başlayırıq, sondan başlayırıq. Baxırıq ki, A, B və C. Üçü toplanır, bizə C verir. Bu nə zaman ola bilər ki, 3 dənə ədəd toplanır və onlardan biri aşağı yazılır? O zaman ola bilər ki, A ilə B 0 olar. Təbii ki, 0-ın üzərində C gələnə C eləyir. Ancaq A və B ikisi də 0 ola bilmədiyinə görə, deməli, bunların cəmi 0-la qurtaran bir şeydir. Məsələn, A ilə B olub, cəmi olub 10, 10-ın üzərində C gələnə, ta ki, C-də 5-dir. 15, 5-i yazmış bura, 1 qalıb yadda. Deməli, A ilə B-nin cəmi burada ancaq ola bilər 10. Yəni, sonu 0-la qurtarıb ki, bu C gəlib bura düşüb.
Bir yere qeydləyək. A plus B bərabərdir 10'a. Digər tərəfdə təkrar yenə ABC-nin cəmi var. Tutaq ki, bunlar yenə nəsə 10 neçəsə elədi. Yazdıq bura elədi. Bir yadda qaldı, gətirdi yazdıq onu qarşıya. A yadda qalan həmin 1. Deməli, A'nın 1 olduğunu buradan müəyyənləşdirə bilirik. A 1-dirsə, avtomatik olaraq B 9-dur. A'nın yerinə 1, B'nin yerinə 9 yazıq. 1, 9, bu da olacaq 9, A da olacaq 1. Burada A, B, C'ni cəmlədik, C yazdıq, 1 saxladıq yadda. 1 yadda qaldı. İkincidə, 1 ilə 9-u cəmlədik, elədi 10. 1 də yadda qaldı, 11. 11-in üzərində gəldi 19 eləyir, təbii ki, 8 gəldi. C'nin də buradan 8 olduğunu tapırıq. A ilə B'ni tapmışdı, C'nin də 8 olduğunu tapdı. Burada gətirib yerinə yazacaq sadəcə. A 1-dir, B 9-dur, A 1-dir, C də 8-dir. 91-dən 18 çıxıb, alınan cavabı yazacaq bura. Növbəti 4-cü testimiz. 4-cü testdə də 2 dənə əməliyyat verilib, toplama və vurma. Bu əməliyyatlardan istifadə edib, biz M-i tapmalıyıq. Baxaq görə necə taparıq. Buradan rahat görünür ki, L ilə L-in cəmi sonu 0 ilə qurtarır. Hansı ədədi öz-özünlə cəmlədikdə və yaxud 2-yə vurduqda sonu 0 ilə qurtarır. Təbii ki, onun 5 olduğunu bilərik. 5 ilə 5 toplanılır. Məsəl üçün, 6 ilə 6 toplanmış olsa, bura 2 yazılardı. 7 ilə 7 toplanmış olsa, bura 4 yazılardı, 1 yadda qalardı. Deməli, bu 5 ilə 5 imiş, 10 olur. 1 yadda qaldı yenə də. İkinci də, K ilə M-i toplayanda 9 olub ki, üzərinə də 1 gələndə bizə 10 verib. Ancaq cəmi 9 olan o qədər ədəd var ki, 7 ilə 2 var. Sonra 6 ilə 3 var, 5 ilə 4 var. 5 ola bilməz, 5 artıq burada var. Bunlar birbirindən fərqlidir. Və s. 8 ilə 1 var məsələn. Ona görə burdan heç nə tapa bilmirik. Keçək ikinci bizə verilən köməkçi vasitədən istifadə edək. L-in 5 olduğunu artıq bilirik. L 5. Burada 5 yazan bu olacaq 135. KM-i 5-ə vuranda 135 alır. Deməli, KM-i tapmaq üçün 135-i, KM-i tapmaq üçün 135-i 5-ə bölərik. Bölək 135 bölərik 5-ə. 13-də 5 2 dəfə. 10 olar. 35-də 5, 7 dəfə. 35, da 0 qaldı. Deməli, KM 27 imiş. Bizdən də M-i tapmağı soruşurdu. M-in 7 olduğunu artıq müəyyənləşdirmiş oldu. Növbəti sualımız sizin üçün ev tapşırığıdır. Bölməyə aid artıq bir dənə sual həlləmişik. İkinci suala özünüz həlləyə bilərsiniz. Kömək üçün bir-iki dənə cümlə deyim sizə. 30 neçəsə olan ədəddir, 35-də, 36-də neçəsə. Onu 2-yə vuranda M-in alınır. Buradan bir şey tapa bilməyəcəksiniz təbii ki. Sonra növbətisində 30 neçədirsə, onu 6-ya vuranda bu ədəd alınır. Baxın, bu ədəd alınır. Hansı ədədi 6-ya vuranda axır 6 ilə bitir? Ancaq və ancaq 6-nı. Deməli, bu 36-nın 26-ya vurulmuş imiş. Digərlərini, digər rəqəmləri özünüz taparsınız. Sizin üçün ev tapşırıq. Növbət 6-cı sualımız. Gördüyünüz kimi 4 dənə ədəd cəmlənib alt alta. Bu 4 rəqəmlə də dağılır. Testin ipucu hissəsini deyim sizə. İpucu hissəsi sonuncu 4-cü sütundur. Nəyə görə 4-cü sütun? Baxın, az əvvəl bir AB sual da var idi. A ilə B-nin cəminin 10 olduğunu görə bilmişdik. Bu da ona oxşar bir şeydir. P, P və P. Cəmlərin üzərində T yerində T yeri düşür aşağıya. Bu nə zaman ola bilər? 3 dənə P-nin cəmi bizə 10 versin. Və yaxud sonu 0 ilə qurtarsın. 20 də ola bilər. 20 olmadığını buradan görürük. Deməli, 20 olsa bura 2 yazılmış olardı. Deməli, burada 3 dənə P-nin cəmi bizə 10 verir. 3 dənə P-nin cəmi 10 verə bilərmi? 3 nəyə vuranda 10 deyir? Təbii ki, heç nəyə. Deməli, bu 3 dənə P-nin cəmi 9 imiş. Bir də bu sütundan yadda qalmış imiş ki, 10 olub üzərinə T gələndə T düşüb aşağıya. Deməli, P-lərin 3 olduğunu görür. 3, 3, 3, 9, bir də yadda 10. 10 üzərinə T gələndə olur. T tutaq ki, 5, 15. 5 yazmışıq bura, 1 yazmışıq qarşıya. Artıq digər birinci sütuna keçə bilərik. P-lərin yerinə 3 yazırıq. 3 ilə 3 bizə 6 verir. 3 ilə 3 bizə 6 verir. Bu T-ni də qoşsaq buna. Deməli, bunların üçün cəmi 10 imiş ki, üzərinə T gələndə T düşür aşağıya. 3, 3, 6, T də olur. 4. 4 yadır, düşür aşağıya. 10, 14. 4 yazırıq, 1 yadır. Ancaq bu halda olur. Baxın, 5 yazsa nə baş verərdi? 3, 3, 6, 5 yazanda 11. Üzərinə də 5 gələndə olurdu 16. Bura 5 olurdu, bu 6 olurdu. T-lər bir-birinə bərabər olmalıdır. Artıq T-nin 4 olduğunu müəyyənləşdirdik. Doğru cavabımız olur, D-bəndir.
Keçid Allah növbəti suala, 7-ci sualımıza. Vurma əməliyyatı. Az əvvəl səhv etmirəmsə vurmaya aid nümunə göstərmişdik ya göstərməmişdik. Baxaq buna. Burada testin ipucu hissəsini tapsaq, burada hamısı hərfdir, bir şey görmək olmur, bir dənə bir var ancaq. İkinci hissəyə baxsaq, toplam hissəsinə M yazılıb aşağıya. N-in üzərində M gələndə yenə M alınıb. Deməli, N nədir? N deməli, 0-dır. Ancaq 0-ın üzərində ədəd gələndə vəzin özü alınır. Bu da 0-dır. 0-ın üzərində Y gəlib, Y alınır. Burada artıq əvvəldə 100 formalaşdığını gördük. Deməli, bu Y-M-i Y-ə vuranda əvvəldə 100 olan bir şeydir. Baxın, bunlar da eyni ədədlər olduğuna görə, ancaq 33-ü 3-ə vuranda 100-ə yaran bir şey alır. Məsələn, 44-ü 4-ə vursaq, 100-dən keçir. 22-ni 2-ə vursaq, ya da 44-ü alınır, yəni çatır. Deməli, Y-lər 3 imiş. Y-lərin 3 olduğunu görürük artıq. Bu Y-lə 3-dürsə, 3-ün üstündə 1, yəni 4 edir, çünki burada yadda heç nə qalmayıb. 3 onu da tapmış olduq. M-in nə olduğunda baxın, bizə M-də lazım, çünki Y-in neçə olduğunu almışdım, 3 olduğunu, S-in 4 olduğunu bilirik, indi M-i tapaq. M elə bir şeydir ki, baxın, M-i 3-ə vuranda yenə də M-lə bitib. Nəyi 3-ə vuranda yenə özü olur? 5-i 3-ə vuranda 15 alınır, axırı 5-lə bitmiş olur, deməli M-də 5-dir. Başqa heç nə 3-ə vuranda axırı özü ilə qutarmır. Məsəl üçün, 4-ü 3-ə vuranda 4-lə qutarmır, 2-ni 3-ə vuranda 2 ilə qutarmır. Sualımızın cavabı olacaq, 8 üzərinə 4 gələndə 12. Doğru cavab A-dir. Keçək növbəti 8-ci sualımıza. Burada da az əvvəlki üsullardan istifadə edə bilərik. Məsələn, bircə onu demək kifayət ki, S, B, A-nın cəmləyində A gəlib düşür başarıya. Buna zaman ola bilər, S ilə B-nin sonu 0-la bitsin. 0-la bitsin, yəni 10 olsun. 20 ola bilmir, niyə? Çünki hətta bunlar 9-la 9 olmuş olsa, bunlar bir rəqəmdir hamısı, 9-la 9 olmuş olsa 18 olur, gedib 20-yə çıxmır. Deməli, sonu 0-la bitən ancaq 10 qalır. S ilə B-nin cəmi 10 imiş. Ki, üzərində məsəl üçün A 7 olsa, 10 üzərində 7 gələndə qalır 17. Sonra 10 üzərində 5 gələndə qalır 15. 5 yazırıq, 1 yadı. S ilə B-nin cəmi mütləq sonu 0-la qurtaran bir şey olmalıdır ki, A gəlib aşağı düşə bilsin. Yəni, S ilə B-nin cəmi 10 olduğunu bilirik. İkinci mötərizini artıq tapdıq. 10. İndi axtaraq A və D-ni tapaq. Əgər sütunlara fikir verirsəz, hər üç sütunda toplanlara eyindir. Toplanların yerindəkini cəmləyəşmək, sütuna fikir verin. Hər üçündə eyindir. A, B, C. A, B, C. Yenə A, B, C. A, B, C cəmi bizə 15 verir. Ancaq 15 verir mi? Xeyr, 15 verməyib. Deməli, A, B, C-nin cəmi 14 demiş ki, bir də burada yadda qalıb olub 15. Burada A, B, C-nin cəmi dedik 14 olub da. Deməli, A, 4-dür. A-nın 4 olduğunu tapdıq. Burada A, B, C-nin cəmi yenə 14 olur. Bir də yadda qalır buradan, olur 5. D-nin də 5 olduğunu tapdıq. 4-ün üstə 5, yəni 9. 2-yə vuranda olur 18. 18-dən də 10 çıxanda cavab qalır 8. S bəndir. Növbəti sualımız yenə bölmədir. Bölməyə aid nümunə yazmışıq. İzah da vermişəm sizə. Bu sualın cavabını özünüz tapa bilərsiniz. Əgər tapa bilməzsiniz, yenə deyirəm, videonun aşağısına yazarsınız, sizə kömək olunacaq. Kömək üçün deyim ki, 18-ü 3-ə vuranda, bax, buradakı ədəd alınır. 18-ü 3-ə vuranda, baxın, fikir verin. X-Y-ə ayırırıq. X-Y-də 18-i neçə dəfə düşər? 3 dəfə. 3-ü vurur 18-ə yazırıq bura. Buradan T-nə tapırsınız, Z-də tapırsınız. Onları tapandan sonra artıq digərlərini tapmaq o qədər çətin olmaz sizin üçün. 10-cu sualımız. Gördünüz, 3 dənə bölmə əməliyyatı var. İkisində verilib sizə. A-nın 24-də bölünməsindən alınan qalığı bizdən istəyir. Əvvəlcə belə məntiqi yoluna sizə deyim testin həllini, sonra riyazi həllini göstərəcəm. Daha qısa olar ki, məntiqi yolunu həlləyəsiniz. Burada baxırsınız, A B-yə bölünüb. B də S-yə bölünüb. Heç nəyə bölünməyən bir ədəd tapırsınız. Heç nəyə bölünməyən ədəd burada S-dir. Çünki A B-yə bölünüb, B də S-yə bölünüb. Digərlərinə bölünməyən burada bir dənə S-dir. S-nin yerinə rəqəm atacağıq. Necə atırıq? S-nin yerinə rəqəm atmaq üçün, əgər burada qalıq 5 qalıbsa, qalıq 5 qalıbsa, bunu yadda saxlayın bir qaydalara, qalıq heç vaxt böləndən böyük ola bilməz. Beyniniz qarışmasın. Yəni, bura 5 yazmışıqsa, buradakisi 5 və 5-dən kiçik bir şey ola bilməz. Ən yaxşı halda 6 ola bilər. İndi hesablayalım. Buradakini tapmaq üçün bunu bura vurub, üzərinə bunu gəlirik. 6 dəfə 6, 36, üzərinə 5 yanı olacaq, 41. B-nin 41 olduğunu tapdıq. B-nin 41 olduğunu biliriksə, 41-i 4-ə vurarıq.
1 vur 4. 4. 164 olduğunu görürük. Üzerine de bu üçü gelerek indirelim. Buradaki tapmak için bununla bunu vurup üzerine buradaki kalıgı gelerek. 164'ün üzerine üçgenli olacak. 167. A'nın 167 olduğunu tapdık. Şimdi 167'ini, 167'ini, yani A'nı bölürük 24'e. Bölürük 24'e. Tapacak oradaki kalıgı. 167'de 24 neçə dəfə düşer? 7 olar. 7 dəfə 4, 8, 14, 2, olmur. 168 olur 7 dəfə. 6 dəfə olar. 6 dəfə 4, 24. 6 dəfə 2 də 12. 2 də yatdı 14. 7'den 4 çıxanda 3, 6'dan 4 çıxanda 23. Deməli, qalığımız olur 23. Doğru cevap yemədi. Sualın riyazi həlli necə olur? Buradan A'nı taparıq. Az əvvəl demişdi, A'nı necə taparıq? A, bununla bunun hasılının üzərinə 3'ü gəlirik. Yəni A bərabər olur buradan. A bərabərdir. B vurulsun 4, üstünə gəlcək 3. Yəni 4B plus 3. Acayirik, karışmasın. İkincidən B'ni taparıq. B beraber olacaq. S vurulsun 6 plus 5. Yəni 6S plus 5. Bizə nə lazımdır? Bizə lazımdır A'nı tapmaq. A'nı artık burada görürük. A burada var. A'nı tapmaq üçün B'nin bu qiymətini, baxın B'nin bu qiymətini gətirib burada yerini yazmaq lazım. Yazaq. A beraber olacaq. 4 vurulsun. B'nin qiyməti nədir? 6S plus 5'dir. 6S plus 5. B'nin yerine yazdık bunu. Üzerine de gelir 3. Plus 3. Açık şekilde yazsaq. A beraber olacak. 24S plus 20 plus buradaki kenardaki 3. Sadece 4'ü mötürsen içerisinde vurup açtık. Başka bir şey demedik. Demek buradan yekun nəticədə A beraber olmuş olacak. 24S plus 23. A'nın bak bu A'nın 24S plus 23 olduğunu tapdıq. Yani bunu 24'e böləndə ayrı məsələdir ki, birinci ədəd 24'e tam bölünür. 24-24'e tam bölünür. Yani buradan birinciden qalıq qalmır. Birinciden qalan qalıq olur 0. 23-ü 24-ə böləndə 24-dən kiçik bütün ədədləri 24-ə böləndə qalıq elə həmin ədədin özüdür. Cavab yenə də 23 alındığını görürük. Sizin üçün hansı rahatsa ondan da istifadə edərək həll edə bilərsiniz. Düşünürəm ki, birinci ikincidən daha sürətli olur. Ancaq digər tərəfdən də ikinci birincidən daha dəqiqdir və heç vaxt səhv etmə ehtimalınız yoxdur. Təbii ki, nəyisə səhv yazmısınız. Və 11-ci sualımız bu sualda sizin üçün tapşırıqdır, vurma əməliyyatıdır. 230-un neçəsə 2-yə vuranda alınır bu ədəd, birinci ədəd. Kvadrata vuranda həmin ədədə alınır buradakı ədəd. 1-ə vuranda alınır. Təbii ki 230 neçəni 1-ə vuranda ilə 230 neçəsi alınacaq. Buradan digər köməkçi vasitələr də var sizin üçün. Məsələn 2-ni neçəyə vuranda son 8 ilə qutar. Kömək üçün 4-ə və 9-a vuranda. Ancaq bu 4 olacaq ya 9 olacaq. Onu artıq buradan 2-ni 2-yə vuranda görə bilərsiniz. Və yaxud 2-ni 3-ə vuranda 6 alınıb. Üzərinə heç nə gəlməmişik. O da sizin üçün bir ipucu olar. Yenə dediğim kimi bu tipli testləri həll edərkən çalışın ipucu haradısa onu tapasınız. İpucunu tapandan sonra özü çözülüb gedəcəkdir. Növbəti 12-ci sualımız. 12-ci sualda biraz qəliz görünüş ola bilər, ancaq o qədər çətin sual deyil. Sadəcə bir şey istəyirəm ki, ikinci tənliyin hər tərəfini 2-yə vururuq. 2-ni 2-yə vuranda olacaq 4. 5-i 2-yə vuranda olacaq 10. 1-i, bunun qarşısındakı 1-i yazılmayıbsa 2-yə vuranda olacaq 2. Nə alındı? 4 dənə kvadrat, 10 dənə üçbucaq, 2 dənə dairə. Yuxarıdakinə baxsanız, burada 4 dənə kvadrat var və 2 dənə də 47-ni 2-yə vurmaq yaddan çıxdı. 47-ni də 2-yə vuranda alınacaq. 2 dəfə 7, 4. 2 dəfə 4, 8. 94 alınacaq. 47-ni artıq silək, hər tərəfi 2-yə vurdu. İkinci tənlikdən, birinci tənlik tərəf tərəfə çıxaq. İkincidən birincini çıxırıq. Nəyə ikincidən birincini? 94-dən 74 çıxaq ki, böyükdən kiçik çıxmış olsun, mənfə alınmasın. Çıxanda 4 kvadratdan 4 kvadrat çıxanda bunlar gedir. Kvadrat qalır bu tənlikdə. 13 bucaqdan 6 üç bucaq çıxanda qalır 4 üç
tutacak. İki daireden, iki dairenin çıkanda onlar da gelir, hiç ne kalmır. 94'ten 74 çıkanda, bu vurmadı burada ameliyat. 94'ten 74 çıkanda kalır 20. 4'ü neye vuranda 20 eləyir? Tabii ki 5'e vuranda 20 eləyir. Cavabımız olur. 3 cavab istedik bizden. Tapdaq ki cavab 5 imiş. 13. sualımız bu da bir bölmədir. Və buna aid artıq bir neçə dəqiqə göstərmişik isə inanıram ki bu sualın öhdəsindən gələ bilərsiniz. Sadəcə kömək üçün bir şey deyim ki ipucunu buralarda aktarmayın. Məsəl üçün baxın. Məncə artıq M-i tapdınız. M-i tapandan sonra da digərlərini rahatlıqla tapa bilərsiniz. Və 14-cü sualımız, 14-cü sualda vurmadı. Bunu da sizin üçün tapşırıq verirəm. Yenə çalışın, ipucunun harda olduğunu müəyyənləşdirəsiniz. Əgər testləri həlləyəndə alınmazsa, bu mövzu o qədər rahat mövzu deyil. Yəni, biraz çətin başa düşülür tələbələr tərəfindən. Gəlinəsə alınmazsa, ümitsizliyə qətiyyən qapılmayın. Cəhd edin, çalışın. İnanın ki, alınacaq. Yenə də alınmazsa, köməyimizə heç zaman sizdən əsirgəmərik. İstənilən vaxt videonun altında da suallarınızı yerləşdirə bilərsiniz. Sağ olun, gəlin dərslərə qədər.